Yeni günə baxırsınız əziz tamaşaçılar. Proqramımız davam edir. Ümumdünya Gözəllik Günüdür bugün və belə bir gündə bizim dəyərli qonağımız var. Əməkdar incəsənət xadimi, modelyer, bizim dəyərlimiz Fəxriyə xanım Xələfova. Bu səhər efirimizdədir. Fəxriyə xanım, xoş gəlmişsiniz. Xoş gördük. Xoş gördük sizi. Sabahınız xeyir olsun. Tamaşaçılarımızı da salamlayıram. Və çox gözəl bir gündür, Gözəllik Günüdür. Yəni qısa olaraq bu günü Gözəllik Günü adlandırmaq olar, amma süjetdən də gördüyümüz kimi çox maraqlı bir tarixçəsi var. Yəni bütün bayramların əslində maraqlı tarixçəsi var. Yaranmağının səbəbləri var. Bir başlanğıcı var, bir onun səbəbləri var, bir onun elə bir ki, konkret olaraq günü var, ili var. Bax, belə maraqlı süjet idi. Mən çox böyük maraqla izlədim. Və səslənən faktlar da, mən bəzi faktları bir ilk dəfə də işidirəm. Və bu baxımdan ictimai televiziyanı hər zaman, bax, belə maraqlı, yəni ki, faktları tamaşaçılara çatdırır. Gözəllik günü münasibəti ilə sizi də təbrik edirik, Fəxriyə xanım. Çox sağ olun. Siz də xanımlarımızın gözəl olmasında, o dəbi izləmələrində əziyyəti olan xanımlarımızdansınız. Bu sahədə çalışırsınız, insanlara gözəllik bəxş etmək sizin işinizdir, belə deyək. Çox sağ olun. Bugün əslində demək olar ki, elə bayram sayılır da, gözəllik bayramıdır. Mən də bütün tamaşaçıları ürəkdən təbrik edirəm və təbii ki, hər zaman gözəllik bağlı bir mövzu olanda dərhal Dostoyevskinin, məşhur rus yazarı Dostoyevskinin kəlamı yada düşür, gözəllik dünyanı xilas edəcəkdir. Əslində, çox dərin mənalı bir kəlamdır və ikinci də kəlamı var, o daha da az məşhurdur. Gözəlliksiz yaşamağın lüzumu yoxdur. O da çox maraqlı, yəni ki, fəlsəfi dəyəri olan bir kəlamdır. Və bu baxımdan təbii ki, gözəlliksiz yaşamağın lüzumu yoxdur. Biz bir an təsəvvür eləsək ki, bütün rənglər ağ-qaradır. Nəsə bizim həyatımızda yeniliklər baş vermir, yəni ki, ətraf mühidimizdə. Təbii ki, təbiət necə var, o elə də var. Yəni ki, təbiət necə yaradılıbdır, elə də biz onu seyr edirik. Amma təbiət bizim elə bir ki, ruhumuza oxşuyur. Amma bizim ətraf mühidimiz, yaşadığımız yerdir, məsəl üçün, televiziya studiyasıdır, getdiyimiz gözəl məkanlardır, geydiyimiz geyimlərdir, istifadə etdiyimiz makiyaj vasitələridir və təsəvvür eləyək ki, bir anlıq bu illər ərzində, yəni ki, bu zaman kəsiyində heç bir ideyalar olmayıb, yəni ortalığa qoyulmayıb, reallaşmayıb, nəsə istehsal olunmayıb və biz elə belə, bax, belə yaşayırıq. Onda düşünürəm ki, həyat çox mənasız olardı. Təbii ki, belə bir zamanlar var idi ki, təbiət, ətraf mühit insana lazımı qədər yetərincə onu təmin edirdi, həm mənəvi, həm də ki, maddi baxımdan. Amma təbii ki, əsrlər keçir, zaman gedir. İnsanlar inkişaf edir. Bəli, və insanlar inkişaf etdikcə onlar mütləq nəyisə yeniləşdirirlər, masirləşdirirlər və təkminləşdirirlər. Təbii ki, gözəllik günü bilavasitə gözəllik industriyasının bayramıdır. Yəni, bu daha çox fəlsəfi və ya psixoloji anlama gəlmir. Bu, bilavasitə gözəllik industriyasının bayramıdır. Yəni, gözəllik industriyası biz deyəndə təbii ki, başda dəb durur. Bu, aksiomadır. Və dəb o deməkdir ki, dəb bir lokomotivdir. Dəbin yenilikləri, ideyaları insanları dəyişməyə, təkminləşməyə, yəni ki, təkminləşməyə yaxşı mənada, dəyişməyə də yaxşı mənada. Bilirsiniz, yəni ki, daha da keyfiyyətləri, yəni ki, yaxşı, yəni olan, var olan yaxşı keyfiyyətləri daha da artırmaq, daha da maraqlı və gözəl təqdim etmək, daha da fərqli etmək. Yəni ki, bugün hər fərd çalışır ki, çox özünə məxsus olsun, özü çalışır ki, özünü fərqli görsətsin. Yəni ki, təbii ki, dəbin son ideyalarına görə, son tendensiyalarına görə və məsəl üçün biz
Çox-çox əvvələ baxsaq, məsəl üçün qədim Misir, məsəl üçün tarixinə baxsaq, təbii ki, orada da gözəllik ilahələri var idi artıq. Məsəl üçün Kleopatra, Nefertiti. Tarixi gözəllik sirləri hətta var ki, var idi, bugünə qədər araşdırılır, bugünə indiyə qədər də tədqiqatlar olunur. İndiyə qədər də araşdırılır, indiyə qədər də sirlər kimi də bəlkə qalıbdır. Amma sonra bilirsiniz, bu... Və çox maraqlıdır ki, həm gözəllik ilahəsi olmaq, həm də ki, məsəl üçün, çox dəbdəbəli geyim geymək o zamanlar, o cəmiyyətlərdə çox istisna hallarda, yəni ki, kimsə ona nail ola bilirdi. Onun üçün də təbii ki, gərək kraliçə olmaq lazım idi, zadəyən olmaq lazımdır. Məsəl üçün, Avropada elə bir devir var idi ki, kral ailəsi, saray insanları istifadə etdiyi geyimləri adi insanlar üçün istifadə etmək, yəni onun modelini, görünüşünü belə təkrarlamaq qadağan idi. Yəni qanunla qadağan idi. Fərqi qoymaq üçün. Amma günümüzdə yox. Təbii ki, bugün elə qadağalar yoxdur. Hər şey sərbəstdir. Bugün dəb çox demokratikdir. Hətta dəbin özü belə heç bir nə qadağa, nə bir konkret bir yəni göstərişlər vermir. Sadəcə çox böyük müxtəliflik şəkilində çox böyük bir maraqlı istiqamətlər yaradıbdır. Və paralel olaraq dəblə, təbii ki geyimin özü ilə paralel olaraq gözəllik industriyası inkişaf edir. Bu, təbii ki burada bir çox sahələr mövcuddur. Onların son, deyə bilərəm ki 21-ci əsrdə son, bax bu zamanda, zaman kəsində bəlkə 5-7 il çərçivəsində çox görürük ki, belə biznes baxımından çox qabağa gedibdir bu sektor. Və bugün, məsəl üçün, statistikaya görə deyirlər ki, gözəllik industriyası da, yəni orada dəb, kosmetologiya, ətir istehsalı və yanaşı olaraq aksesuar, ayaqqabı, çanta. Bu sektor, məsəl üçün, 5-6-cı yerdə durur. Daha nəhəng iqtisadi sektorlardan sonra, məsələn, ona görə də bu sektora sərmayə qoyanlar da az deyil. Enerji, qida istehsalı, sonra avtomobil istehsalı, sonra da, səhv eləmirəmsə, gözəllik industriyasının, bax bu, nəhəng sektora durur. Və bu sektorda təbii ki, böyük bir, deməli, böyük həcmdə həm investisiyalar qoyulur, ona görə ki, biz bildiyimizə görə böyük-böyük kosmetika şirkətləri var və onların sahibi, yəni onların birinin sahibi xanımdır və dünyanın ən varlı xanımlarından biridir. Demək ki, bax, görürsünüz, nə qədər istifadəçi var, bu vasitələrin nə qədər istifadəçiləri var və hər il görürsünüz ki, reklam vasitəsi ilə ən güclü mexanizm də reklamdır. Təbii ki, reklam vasitəsi ilə bütün yeni ideyalar təbliğ olunmağa başlayır və çox aktiv təbliğ olunmağa başlayır və bu təbliğat nəyə vadar eləyir? İstifadəçiləri dərhal bu məhsullardan istifadə etmək, onları əldə etmək, onlardan istifadə etmək, onlardan faydalanmaq və əslində onların qiyməti heç də əslində ucuz deyil. Heç də ucuz deyil, amma zərurət oldu, olmadı, olmayan halda da belə reklam mexanizmi o qədər təsir gücünə malikdir ki, istər-istəməz istifadəçilər başlayır, bax, bu məhsullardan istifadə etməyə. Nə ola bilər? Geyimi saysız-hesabsız şəkildə insan geyimini dəyişə bilər. Saç rəngini dəyişə bilər, makiyaj stilini dəyişə bilər, ətirlərini dəyişə bilər. Digər, məsəl üçün, vasitələr var, təbii ki, kosmetologiya, plastik cərrahiya, onun vasitəsilə də hətta üz cizgilərində dəyişirlər. Dəqiqəm, bəs necə düşünürsünüz? Vacibdirmi bu? Hər şeyi dəyişmək olar. Vacibdirmi? Yəni, çünki dünyanın çox varlı insanları, hətta dünyanın ən varlı insanlarına söhbət gedir ki, onların həyat tərzinə əgər diqqət yetirsək, hətta bunu biz dəfələrlə sujetlərimizdə də təqdim eləmişik, onların qardirobu çox az sayda geyimlərdən ibarətdir və sırf seçkin rənglər var ki, məhz o rənglərdən istifadə edirlər. Bunu nəyə bağlayırsınız? Nə ilə əlaqədardır? Bilirsiniz, təbii ki, məsəl üçün, elə bir, mən də statistikayla rast gəlmişəm ki, çox da, yəni ki, dünyanın, məsəl üçün, ən
demiyorlar ki varlı insanların maddi imkanları yeterince olan insanlar, onlar tabii ki sadece ve sadece brand giyimlerin üst, en üst koleksiyelerine üstünlük verirler ve ister istemez mesela için konkret olarak onlara lazım olan gardırop formalaşandan sonra ve bu giyimler haddinden artık ultra dəbli ve keyfiyyatlı olandan sonra onların yani ki böyle bir həcmci artırmasına artık ihtiyaç kalmır ve tabii ki ona göre de dəbin öz klasifikasiyası var ve klasifikasiyaya uygun olarak giyimler necə bölünür? Birinci pillədə ultra dəbli giyimler durur. Tabii ki ultra dəbli giyimler giyimleri yani istenilen halde de herkes onun istifadəçisine çevrilebilmez, herkes onun sahibi olabilmez, ekskluziv anlayış olduğuna göre yani ki sen hele ona sahip olmak için necəsə bir o brandla bir münasibətin olmalıdır, yeterince bahalı olduğuna göre ve belki özel yani xüsusi olarak bu giyim senin için hazırlanabilir. Sonra mövsüm için hazırlanan giyimler yani ki hal hazırda indi biz bu prosesi müşahidə edirik, payız kolleksiyaları. Artık payız mövsümü kolleksiyaları artık mağazalarımızı bəziyir. Artık biz SMS'leri almışıq hamımız yəqin ki yeni kolleksiya təqdim olunubdur. Hələlik hiss edirik ki biz hamımız ki keçid dövrüdür, hələlik havalar istidir. Nəysə daha qalın, daha isti geyimler haqqında biz düşünməyi düşünmürük hələ. Hələ də istər istəməz yay geyimlərinin ömrünü uzatmağa çalışırıq. Bax, belə herkes, bitməsin deyə. Herkes çalışır bu ömrü uzatsın, amma istər istəməz bu keçid olacaq. Və bu keçid olacaq olanda nə baş verəcək? Biz istər istəməz, bəlkə də bizim heç ona ehtiyacımız yoxdur. Yəni keçən mövsümdən bizim qardırobumuzda yetəri qədər geyimlər var, amma biz istər istəməz neyinəcək? Yeniliklərə mütləq gedib seyr edəcək. Sonra da bizi nəsə vadar eləyəcək şopinqa getməyə və yeni geyimləri biz əldə edəcək. Yəni bax bu proses belə baş verir. Bu proses əslində çox maraqlı bir prosesdir. Gözəl izah elədiniz. Şuuraltı bir prosesdir. Bəli. Heç bir şuuru şəkildə hələ də nə psixologiya, nə sosiologiya elmi tam izahını tapmayıb ki, insanların nə vadar eləyib dəyişməyə, hətta üzünü, üz cizgilərini dəyişməyə, plastik xirurgiya vasitəsilə saçının formasını dəyişməyə, geyimin stillərini, məsəl üçün bir insan, bir fərd geyim stilini dəyişsə, yəni ki, konkret alternativ stilə keçsə, inanın ki, o tamamilə fərqli görünəcək. Yəni, bir insan təsiri bağışlayacaq. Biz bunu müşahidə edirik. Və məsəl üçün, hər hansısa bir yaş qruppasındadırsa, tamamilə fərqli yaş qruppası üçün nəzərdə tutulan geyimləri geyməyə başlasa, o çox fərqli görsənəcək. Haradasa, zahirən, bəli, daha gənc görsənəcəkdir. Və kim bu istək varsa içərisində, yəni daxilində, əslində bu da mümkündür. Əslində, bugün məsəl üçün gözəllik industriyası insanlara nə vəd edir? Əsasən də xanımlara. Ki onlar məsəl üçün 10 yaş, 15 yaş, 20 yaş cavanlaşa bilərlər. Belə bir proses gedir. Belə bir cavanlaşma prosesi gedir. Əslində bu müsbət haldır. İnsanlar nə qədər zahirən dinamik, masir, gənc görsənsələr bu qədər də yaxşıdır. Təsəvvür edin ki, insanlar hamısı yaşlaşır, yəni belə bitər görsənir, geyimlərinə fikir vermir. Onda mənzərə heç də ürək açan olmaz. Əsas odur ki, bu tələblər düzgün yerinə yetirilsin. Təbii ki, bəzən o qanuna uyğunluq olmayanda da o da gözəl görsənir. Oradan yuvarlar da çox olur, fəsadlar da çox ola bilər, çox yanlış istiqamət tuta da bilər bir fərd. Biz necə eləyək ki, düzgün giyinək? Həm düzgün seçim eləyək. Tamaşaçılar çünki ekran qarşısındadırlar və hər zaman sizdən tövsiyələr gözləyirlər. Gözəllik 10-dur, 9-u dondu deyirik hər zaman. 9-u artıq dondu, o təsdiq olunubdur. Necə eləmək lazımdır? Əslində bilirsiniz. Məsələn, bax, payız fəsli gəlir. Payız fəslinə olan tövsiyələriniz nə olacaq bizim xanımlarımıza, bəylərimizə həmişə siz tövsiyələr edirsiniz? Daha çox bilirsiniz, məlumat toplamaq lazımdır. Məlumatlı olmaq əslində çox vacibdir. Məlumat toplamaq lazımdır. Bütün informasiyanı araşdırmaq lazımdır, adaptasiya prosesi getməlidir. İnanın ki, mən tam səmimi deyirəm və ekran qarşısında olan tamaşaçıların da arasında bəlkə mənə dəfələrcə müxtəlif suallar verən tamaşaçılarımız var. Məni harada görürlər, məsəl üçün, sual yağışına tuturlar, sualları verirlər.
Mən deyirəm ki, bilirsiniz, bəli, mən də bir çox yaxşı təqib edirəm və bütün suallarınıza cavab verə bilərəm. Amma kosmetologiya, məsəl üçün, istiqamətində, bəli, orada da mən yetərincə məlumatlıyam. Amma mən o sahənin mütəxəssisi deyiləm. Ona görə çalışın, mütəxəssislərlə diyalogda olmaq lazımdır. Mütəxəssislər istər-istəməz düzgün istiqamət verə bilər. Və ona görə bu baxımdan mən düşünürəm ki, haradasa bəlkə daha çox konsultasiyalar vermək prosesi başlamalıdır, məsləhətlər vermək, haradasa belə bir görüşlər təşkil eləmək. Yetərincə seminarlar da olur, məsəl üçün, mən də orada iştirak edirəm, moda həftələri olur, yəni tədbirlər var, çoxdur. Amma bu qədər bu mövzu aktualdırsa və bu qədər o xanımları əsasən belə demək olar, amma son illər bəylər də çox maraqlıdır bu sektora, ümumiyyətcə bu sektora maraqlıdır, təkliflər də çox var, bəylər üçün də çox təkliflər var. Yəni bu qədər maraqlıdırlarsa belə demək olar ki, insanlar daha da çox məncə, məsəl üçün diyalog olmalıdır, hər hansısa vasitə ilə, efir vasitəsi ilə, seminarlar vasitəsi ilə, görüşlər vasitəsi ilə, tədbirlər vasitəsi ilə, bəlkə bu diyalog artsa həm nəticələr gözəl olar, amma həm də ki, bu fəsadların, yəni ki, xoşa gəlməz, yəni ki, olur da səhv. Səhv və xataların. Çoxdur mu bugün səhvləri? Necə düşünürsünüz? Çox, mən çox görürəm. Əslində, çox görürəm. Təkcə mən yox ki, məsəl üçün, elə biz cəmiyyətdəyik, cəmiyyətdə yaşayırıq və bəzi şeylər elə görsənir, görünür. Yəni ki, onu da qeyd eləmək, yəni ki, lazımdır. Bu, danılmaz faktdır. Yəni ki, əsas odur ki, bütün səslənən fikirlər, yəni ki, subyektiv olmasın, obyektiv olsun. Yəni, mən görürəm, mən görürəm, başqaları da görür və ona görə təbii ki, bu bilirsiniz, orada elə incə nüanslar var ki, yəni ki, elə geyimin özündə, dəbdən istifadə qaydalarında, ətirlərdə, ətirlərin istifadə qaydalarında o qədər məlumata ehtiyac var ki, və ona görə mən elə, məsəl üçün, bu fürsətdən istifadə edərək, hər zaman efir vasitəsi ilə səslənirəm bizim tamaşaçılara ki, çalışmaq lazımdır ki, məlumatlı olmaq. Məlumat da əslində çox maraqlıdır. Yəni, dəb haqqında, gözəllik haqqında məlumat əldə etmək özü də maraqlı prosesdir. Ona görə ki, jurnallar çox gözəldir, nəşirlər çox gözəldir. İnternet əlinizin altında da artıq, internet vasitəsi ilə imkanlar genişdir, bəli. Çox gözəl hər şey təqdim olunub. Bilirsiniz, mən həmişə müqayisə edirəm bu, məsəl üçün təsəvvür edin. Nəsə, gözəllik haqqında oxumaq, bir də ki, çox çətin fənd olan fizikanı oxumaq. Eyni şey deyil, əlbəttə. Razı aşarsınız məndən. Əlbəttə. Və hansı bir çətin fəlsəfə elmini oxumaq, bir də bir çətin romanı oxumaq. Bu, fərqli-fərqli oxulardır da. Təbii, təbii. Və gözəllik haqqında oxumaq, maraqlanmaq hər zaman elə özü də bir marağa çevrilməlidir. Və əslində, məsəl üçün, elə deyim də var, psixologlar bunu hər zaman çalışırlar ki, çatdırsınlar. Nə qədər insanın həyatında çox maraqlar olsa, o qədər onun, məsəl üçün, negativ fikirlər haqqında düşünməyə vaxtı olmayacaq. Onun fikirləri daha çox pozitiv olacaqdır. Və istər-istəməz, bax, belə gözəllik marağı ilə, yəni ki, biz öz günümüzü, günlərimizi haradasa bir rəngləndirək, maraqlayırıq, rəngləndirsək, əslində elə çox gözəl olar. Fəxri xanım, biz sizə təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Əslində, diyaloq söylədiniz. Bugün sizinlə olan söhbətimiz də bir diyaloq idi ki, tamaşaçılara təqdim olundu. Və bilirik ki, sizin çıxışlarınız zamanı hər zaman sizin daimi izləyiciləriniz, bizim izləyicilərimiz, zənglər də gəlir, söyləyirlər və təşəkkür bildirirlər tövsiyələriniz üçün. Çox sağ olun bu səhərdə. Bir daha gözəllik gününüzü təbrik edirik. Sizə də gözəllik, təravət daimi arzuluruq, daimi olsun. Çox sağ olun ki, bu səhər gəldiniz və gözəllik haqqında fikirlərinizi bizimlə bölüşdünüz. Və bugün hamıya gözəl gün arzulayaq. Ən azından ən yaxşısı. Bu günümüz gözəl olsun. Çalışaq ki, gözəl olsun. Bu həm də insanın özündən asılıdır. Sizin söylədiyiniz kimi bayaq. Çox sağ olun. Əziz tamaşaçılar,